Ha, bu bil Xorazmni dünyaya tanıtan nəsə şu. Dünyanın 7 möcüzəsi deydi. Şu bir möcüzəsi bel kürək olar. Şu bala osmandan düşdü desəm, işləməzlər ki. Срочно соберите китмени. А? Конфискуйте китмени. Чего? Так надо, ясно? Оп, оп. Я пиросько ушап калды. Итмадым мы? Ну, балер, балер, я дураюсь, ну, балер.